Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Tanınmış prodüser Sayğa Cahit təcili olaraq Türkiyəyə aparılıb və xəstəxanaya yerləşdirilib. Big Az xəbər verir ki, bu haqda aparıcı Elgiz Əkbər məlumat verib. Səhər çox üzücü xəbər aldım. Sayğa Cahit ağır vəziyyətdə Türkiyəyə aparılıb. Burada dərdinə əlac olmayıb. Hazırda vəziyyəti kritikdir. Aparıcı deyib ki, prodüserin maddi sıxıntıları var. Maddi sıxıntı var. Allaha xatir onu ölməyə qoymayaq. Xahiş edirəm nə olar köməyimizi əsirgəməyik. Pul ödəməsi xəstəxanadan çıxaracaqlar. Allah yardımcısı olsun.